Salam, hər vaxtınız xeyir olsun, dəyərli tamaşaçılar. Hədəfdə müzakirə vaxtıdır. Ermənistan bu dəfə də beynəlxalq hüquq müstəfisində özünü ifşa etdi. Avropa İnsan Hakları Məhkəməsinin Ramil Səfərovla bağlı qərarı Ermənistanda sözün həqiqi mənasında təlaş yaradıb və amma işğalçı ölkə bu dəfə də məhkəmənin qərarı ətrafında spekulyasiya yol verərək bunu özünün xeyrinə qərar kimi təqdim etmək istəyir. Əslində qərarın mahiyyəti nədən ibarətdir? Doğrudan Azərbaycanın üzərinə hər hansı bir beynəlxalq hüquqi öhdəlik qoyulmasından söhbət gedir və yaxud da ki Ermənistanın iddia etdiyi kimi təzminat məsələsi ətrafındakı qalmaqal nədən ibarətdir? Biz indi daha detallı şəkildə studiyamızın qonağı Azərbaycanın Avropa İnsan Hakları Məhkəməsi yanında səlahiyyətli nümayəndəsi Çingiz Əsgərovdan suallarımızın cavabını almağa çalışacağıq. Çingiz müəllim, hər vaxtınız xeyir, xoş gəlmisiniz. Salam, xoş gəlmiş olsun. Çingiz müəllim, Ermənistan Ramil Səfərovla bağlı, Azərbaycan Silahlı Qüvvələrinin zabiti Ramil Səfərovla bağlı məsələ ətrafında uzun illərdən bəridir, belə deyək ki, aqressiyasını azaltmayıb, əksinə məqam tapan kimi yenidən Azərbaycanı və Macaristana qarşı iddialar irəli sürür. Mən konkret olaraq 26 may tarixli qərarın məhz əslində Ermənistanın əsas cəhdləri, əsas istəyi nədən ibarət idi və Avropa Məhkəməsinin qərarına məhz beynəlxalq hüquq nöqteyi nəzərindən baxsaq, bu qərar Azərbaycanın xeyrinədir, yoxsa Ermənistanın? Bu qərarın kiminsə xeyrinə olması barədə mən danışmaq istəməzdim. Çünki bu qərar demək olar ki, obyektiv bir qərardır. Avropa Məhkəməsi öz prezident hüququna əsaslanan bir qərar qəbul edib və biz bunu belə də olmasını gözləyirdik. Yəni biz qərarları təhlil edib bilirdik ki, hansı nəticəyə gələnə bilər. Məsələ ondadır ki, siz tamamilə düzgün buyurursunuz ki, ermənilər bu qərarı təhrif etməyə, oradakı Avropa Məhkəməsinin gəldiyi nəticələri təhrif etməyə çalışır və bu əsas məsələ nədən ibarətdir ki, ermənilər çalışırlar ki, sübut etməyə ki, bu Ramil Səfərovun əməlinin arxasında Azərbaycan dövləti dayanır. Yəni Azərbaycan dövlətinin üzərinə yıxmaq. Bəli, Azərbaycan dövləti bu əmələ görə beynəlxalq hüquqi məsuliyyət daşıyır. Avropa Məhkəməsi bir mənalı olaraq deyib ki, Azərbaycan hökuməti, Azərbaycan dövləti Ramil Səfərovun hərəkətinə görə, əməlinə görə beynəlxalq hüquqi məsuliyyət daşıya bilməz. Tamam. Yəni bu Avropa Məhkəməsinin gəldiyi nəticədir və ermənilərin bu nəticənin təhrif edilməsi təəccüb doğurur. Əslində bu qərarı oxumaq kifayətdir və bu nəticəyə gəlmək. Çingiz müəllim, varmı Avropa İnsan Hakları Məhkəməsindən daha yuxarı ali instansiya ki, Ermənistanı bir daha belə deyək ki, həqiqəti izah etsin bu cür qərarlar verməklə? Yoxsa ən son instansiya ilə Avropa Hakları Məhkəməsidir? Yox, Avropa İnsan Hüquqları Məhkəməsi Avropa məkanında ən yüksək məhkəmədir. Yəni Avropa Şurasının üzv dövlətləri üçün. Sadəcə Avropa Məhkəməsinin bu iş Avropa Məhkəməsinin palatasında baxılmışdı. Ondan sonraki böyük palatada var və Avropa İnsan Hüquqlarına dair Avropa Konvensiyasına görə palatanın qərarından böyük palataya şikayət vermək imkanı nəzərdə tutulmuşdu. Və əlbəttə ki, ermənilərin və həmçinin Azərbaycan hökumətinin də bu qərardan şikayət vermək hüququ vardır. Onu artıq baxacaq necə Ermənistan və Ermənistan hökuməti və ərizəçilər bu qərardan şikayət verəcəklər, yoxsa yox. Təzminat məsələsi ilə bağlı daha çox erməni mətbuatı qabardaraq, təhrif edərək öz xeyirlərinə bunu yönləndirmək istəyirlər. Güya Ramil Səfərovun əməlinə görə Azərbaycan hakimiyyəti, hökuməti təzminat davası açılıb və bunu ödəməyə məcburdur. Əslində orada mən bildiyimə görə vəkilə ödənilən rüsumdan söhbət gedir, məbləğdən söhbət gedir. Bunu da bir zəhmət olmasa açmaq, mən düşünürəm ki, ehtiyac var. İlk növbədə qeyd olunmalıdır ki, Avropa Məhkəməsinin qərarında bir mənalı olaraq deyilib ki, Azərbaycan hökuməti heç bir fərdi tədbirlər, yəni bu qərarın icrası üçün fərdi tədbirlər həyata keçirməməlidir. Yəni bu qərarla Azərbaycan hökuməti üzərində heç bir öhdəlik müəyyən edilməmişdir. Sadəcə gəlib təzminat məsələsində, təzminat da yalnız məhkəmə xərcləri, yəni ərizəçilərə hüquqi yardım göstərmiş ingilis vəkillərə pul məbləğinin ödənilməsidir. Nə mənəvi, nə maddi zərərə görə kompensasiya müəyyən edilməmişdir. Yaşamaq hüququnun orada eyni zamanda pozulmasından söhbət gedir. Bu məsələyə necə, hansı formada aydınlıq gətirilir qərarda? Bəli, mən artıq bu yaşamaq hüququnun iki tərəfi baxılmışdır. Həm dövlətin üzərində məsuliyyət? Həm yaşamaq hüququnun maddi tərəfi, həm prosesual tərəfi. Maddi tərəfdən
yaşama hüququnun pozulmaması müəyyən edilmişdi. Yalnız prosessual tərəfdən o da cəmiyyətdə Ramil Səfərovun qayıtmasına reaksiyası ilə bağlıdır. Yəni Avropa Məhkəməsi bu reaksiyaya qiymət verərək müəyyən etmişdir ki, bununla bağlı ikinci maddənin pozulması baş vermişdi. Burada həmçinin mən iki məsələyə toxunmaq istərdim. Birincisi, bu Ramil Səfərovun verilməsi ilə bağlı. Erməni tərəfi həm ərazicilər, həm də hökumət çalışırlar ki, burada həm Macaristanın da günahı, yəni təqsiri müəyyən edilsin ki, onlar əsassız və qanunsuz olaraq Ramil Səfərov Azərbaycana veriblər. Bəli, amma yəni, üzr istəyirəm, Çingiz müəllim, axı bütün proses beynəlxalq hüquq çərçivəsində reallaşdı. Bəli, Avropa Məhkəməsində belə də yazılıb ki, belə qərar var. Beynəlxalq hüquq konvensiyaya uyğun qaydada bu verilmə baş vermişdi. Ona görə Macaristanın da burada heç bir təsiri yoxdur və məsuliyyət yoxdur. Və Azərbaycan da öz konvensiya öhdəliklərini yerinə yetirmişdi. Digər tərəfdən burada bir də başqa bir maraqlı məsələ ortaya çıxır. Bu da yaşama hüququnun mənası ümumiyyətlə əhatə dairəsi ilə bağlıdır. Avropa Məhkəməsi burada, siz bilirsiniz, bu işdə Ramil Səfərov bu hadisədə bir nəfər ölüb, bir nəfər də onu öldürməyə cəhd göstərmişdi ona qarşı. Və Avropa Məhkəməsi qərara gəlmişdi ki, həmçinin bu ikinci zabitlə bağlı da yaşama hüququ pozulmuşdu. Və bundan belə biz artıq başa düşürük ki, hətta yaşama hüququna cəhd, yaşama hüququnun pozulması kimi Avropa Məhkəməsi tərəfindən qiymətləndirir. Və ona görə də bizim bu cəbhə yanı ərazilərdə yaşayan bizim vətəndaşlarımızın ermənilər tərəfindən daimi atəşə tutulması evlərin, orada həmçinin öldürmə halları da baş verir. Az yaşlı uşaqların hədəfə alınması. Onların həmçinin Avropa Məhkəməsində, siz bilirsiniz, sizə məlumdur, 800-dən çox, məsələn, abril hadisələri ilə bağlı şikayətlər verilmişdi. Onların da, deməli, yaşama hüququnun pozulması barədə iddiaları əsaslıdır və Avropa Məhkəməsi artıq bu məsələyə qiymət verəcəkdir. Bu səbəbdə qiymət verəcəkdir. Avropa Məhkəməsinin əlbəttə ki, sırf azərbaycanlılarla bağlı bir çox məsələlərə qiymət verməsinə hələ zərurət var. Düşünürük, indi biz söhbətimizin gedişində bu məsələyə toxunacaq. Mən hal-hazırda telefon xəttində bizimlə Azərbaycan Xarici İşlər Nazirliyinin Mətbuat Xidməti İdarəsinin rəisi Leyla xanım Abdullayevaya sual ünvanlamaq istəyirəm. Leyla xanım, hər vaxtınız xeyir, eşidirsiniz bizi? Salam, xoş gördük Ətayə xanım. Bəli, buyurun. Leyla xanım, məlum qərarla bağlı rəsmi Bakının mövqeyi artıq kütləvi informasiya vasitələrində dərc olunubdur. Mən istərdim ki, yenidən məhz bu məsələ ilə bağlı Azərbaycanın rəsmi mövqeyini qısaca da olsa çatdıraq və bu cür hallarda, ya hal-hazırda qərarla bağlı rəsmi Bakının bundan sonra atacaq addımı var mı? Ümumiyyətlə, planda hansı məsələlər dayanır? Buyurun. Ətayə xanım, Makuçyan və Minasyan Azərbaycana və Macaristana qarşı işi üzrə dünən Avropa İnsan Hüquqları Məhkəməsinin qəbul elədiyi qərarla bağlı Azərbaycan İnsan Hüquqları Məhkəməsi yanındakı səlahiyyətli nümayəndəsi, hürmətli hüquqi ekspertimiz Çingiz müəllim artıq hüquqi tərəfindən məsələlə bağlı açıqlamalarını bildirdi. Ümumiyyətlə, birinci növbədə bu qərardan danışarkən istərdim bir məsələyə əsas diqqəti yönəldək. Çünki bugün bölgədə iki xalq arasında olan qarşıdurmanın və istər insanların fərd səviyyəsində, istər millətlər səviyyəsində üzləşdiyi ağırların və istirabların kökündə nə məsələ durur? Bu hamıya bəllidir ki, burada söhbət Ermənistanın millətçi rəhbərlərinin Azərbaycana qarşı nifrətə əsaslanan siyasəti, böyləliklə də Ermənistanın Azərbaycana qarşı apardığı təcavüzkər siyasəti durur. O siyasət ki, onun nəticəsində bugünkü gündə də 30 ilə yaxındır ki, Azərbaycanın Dağlıq Qarabağ və ətraf bölgələri Ermənistan silahlı qüvvələrinin işğalı altındadır. Və bugün bu bölgələrdən etnik təmizləməyə məruz qalıb zorla didərgin salınmış 100 minlərlə Azərbaycanlının insan hüququ pozulub. Onların öz evlərində yaşamaq, öz mülklərindən istifadə etmək kimi fundamental hüquqları pozulub. Və bu məsələlər yeri gəlmişkən, elə 2015-ci ilin iyun ayında Avropa İnsan Hüquqları Məhkəməsinin Çıraqovlar və digərləri Ermənistana qarşı işi üzrə qəbul elədiyi qərarda da Ermənistanın məsuliyyət daşıdığı, Ermənistanın Azərbaycanın işğal olunmuş ərazilərində nəzarəti həyata keçirdiyi ilə bağlı məsələlər elə qeyd elədiyim kimi Avropa İnsan Hüquqları Məhkəməsinin qərarında da təsbit olunub.
Yəni bu qərarı həyata keçirməyən bir Ermənistanın bugünkü gündə heç bir mənəvi haqqı yoxdur ki, Avropa İnsan Hüquqları Məhkəməsi ilə bağlı Azərbaycana qarşı hər hansı bir iddialar irəli sürsün. O ki, qaldı konkret bu qəbul olunmuş qərar və onun nəticələri ilə bağlı, artıq Çingiz Mələm də qeyd elədiyi kimi, təəssüflər olsun ki, Ermənistan başda olmaqla bəziləri tərəfindən bu qərar təhrif olunur, yanlış qələmə verilməyə cəhdlər olunur. Amma qərarın əsas nəticələrlə bağlı onu qeyd eləyə bilərik ki, əslində Ermənistan tərəfinin əsas niyyəti təmin olunmadı bu qərarla. Yəni, burada məhkəmə qərarında əsas çəkişmə obyekti olan əf fərmanının ləğvi ilə əlaqədar şəxs üzrə işin yenidən açılması tələbi də təmin olunmadı. Çünki bir daha qeyd eləmək istərdi ki, artıq bu səsləndirilir sizin verilişinizdə, Ramil Səfərovun ekstradisiyası tam qanuni çərçivədə həyata keçirilib. Onun ölkəyə qayıtdıqdan sonra əf olunması məsələsinə gəldikdə isə bu dövlət başçısının bilavasitə haqqıdır. Yəni, bəli, konstitusiya, bəli, tam haqqıdır. Bəli, konstitusiya nəzərdə tutulur. Yəni, bugünkü gündə əslində biz istərdik ki, Avropa İnsan Hüquqları Məhkəməsinin qəbul elədiyi bu qərarla bağlı yayımladığı mətbuat məlumatında, presilizində əslində Ermənistanın işğalçılıq siyasəti, işğal faktı öz qiymətini tapsın, öz əksini tapsın. Eyni zamanda Ramil Səfərovun özünün keçdiyi, belə deyək də, həyat yolu. Çünki o əslində elə Ermənistanın təcavüzkar siyasətinin qurbanıdır. O, işğal olunmuş Cəbrayıl rayonunda anadan olub, onun yaxın qohumlarını itirib bu şəxs bu müharibə nəticəsində və çox ağrılı, uşaq ikən belə ağrılı, acılı, məcburi köçkün həyatını sürüb. Yəni, Leyla xanım, elə sizin sözünüzə əlavə olaraq, yəni, əgər Ermənistanın işğal və təcavüzkar siyasəti olmasaydı, bu hadisə də bir neçə il bundan əvvəl Macaristanda baş verməyəcəkdi. Yəni, artıq bu aksiomadı, belə deyək. Məsələnin kökü bundadır və biz çox istəyirik ki, beynəlxalq ictimaiyyət, o cümlədən Avropa İnsan Hüquqları Məhkəməsində də bu məsələlərə baxılanda məhz məsələnin kökünün nədən ibarət olduğuna düzgün qiymət verilsin və bugün birinci növbədə elə beynəlxalq ictimaiyyət çalışmalıdır ki, öz səyləri ilə bu təcavüzkar siyasətin nəticələri aradan qaldırılsın. Çünki bu nəticələr aradan qaldırılmadıqca təəssüf ki, bu cür qarşı durma, xalqlar sıra arasında qarşı durma gözləniləcəkdir, yəni müşahidə olunacaqdır. Eyni zamanda kərdi əsasda ağrılar, acılar yaşanacaqdır insanlar tərəfindən. Yəni bunun qarşısı alınmaq üçün birinci növbədə Ermənistanın təcavüzkar siyasətinin nəticələri aradan qaldırılmalıdır. Leyla xanım, təşəkkür edirəm sizə. Çox sağ olun ki, bizə vaxt ayırıb mövqeyinizi bildirdiniz. Minnətdarıq. Bir daha xatırladım ki, bizimlə telefon bağlantısında Azərbaycan Xarici İşlər Nazirliyinin Mətbuat Xidməti İdarəsinin rəisi Leyla xanım Abdullayeva idi. Leyla xanım əslində təfərrüatları vurğuladı Çingiz müəllim. Əslində həqiqətən də Ermənistanın işğal siyasəti olmasaydı, təbii ki, bu hadisə də baş verməyəcəkdi. Amma təəssüflər olsun ki, qərarda indi ədalət balansı pozulub, orada bu məsələ vurğulanmır. Amma bir məsələ də ondan ibarət ki, elə Çıraqovlar və digərləri Ermənistana qarşı məsələsi. Ermənistanla bağlı bilirik ki, bu məsələyə Avropa İnsan Hüquqları Məhkəməsi artıq qərar qəbul edib. Və Ermənistan hal-hazırda bunun icrasını, belə deyək ki, həyata keçirmir. Əslində bu cür qərarların açıq qalması, axı müəyyən mənada istərsəməz Avropa İnsan Hüquqları Məhkəməsi kimi ali qurumlara etimadı da azalır. Əgər bu qərar, hər hansı bir qərar qəbul olunursa, o qərarın icra mexanizmi yoxdursa, bu istər-istəməz biz elə bunu BMT nümunəsində dəfələrlə görmüşük, indi bu bir qədər hüquqi təşkilatdır. Bu məsələ ilə bağlı sizin münasibətiniz necədir? Bu cür qərarların icrası ilə bağlı daha hansı addımlar atılmalıdır? Hüquqi nöqteyi nəzərdən təbii ki. Demək istərdim ki, Azərbaycan hökuməti bu qərarların icrası üçün bütün mümkün addımları atır. Bu, Avropa Məhkəməsinin qərarlarının icrasının nəzarəti Avropa Şurasının Nazirlər Komitəsi həyata keçirir və mütəmadi olaraq Azərbaycan nümayəndəliyi həmin iclaslarda bizim mövqeyimizi bildirir. Sadəcə Nazirlər Komitəsi, Avropa Şurasının Nazirlər Komitəsi bu daha çox siyasi orqandır. O, üzv dövlətlərin nümayəndələrindən, daimi nümayəndələrindən, səfirlərdən ibarət bir orqandır və orada əlbəttə ki, sırf hüquqi məsələ mövqə bildirilmir, orada daha çox siyasi mülahizələr nəzərdə əks etdirilir. Buna görə də onların bu qərarların ümumiyyətlə icrası məsələsi bir az siyasətləşdirilmiş bir məsələdir. Onu, amma bu, məncə bu Xarici İşlər Nazirliyi vasitəsilə bunun üçün bütün mümkün tədbirlər həyata keçirilir. Keçirilməlidir. Və ziddiyyət orasındadır ki, yenə deyirik, əgər Ramil Səfərovun
da arasında olduğu, yəni o adamlardan biridir ki, 1 milyona yaxın azərbaycanlı qaçqının bugün hüquqları kobud şəkildə pozulur. Əgər yaşamaq hüququnun pozulmasından danışırıqsa, onda gəlin Xocalıda məhz ermənilərin həyata keçirdiyi insanlıq əleyhinə cinayətin qurbanı olmuş 613 nəfərin də haqlarının tələb olunmasını, hüquqlarının bərpa olunmasını tələb edək. Yəni bir çox məsələlər var. Və Qondarma erməni soyqırımı məsələsi ilə də bağlı mütəmadi olaraq Avropa Məhkəməsinin gündəliyində bu məsələ ilə bağlı müraciətlər daxil olur. Elə mən istərdim ki, hal-hazırda məhz Qondarma erməni soyqırımının kriminallaşdırılmasına gedən ölkələrdən biri İsveçrəyə qarşı biz bilirik ki, o vaxt Türkiyədən Türkiyə İşçi Partiyasının sədri düzdür Doğu Perinçik bu məsələ ilə bağlı iddia qaldırmışdı və Avropa İnsan Hakları Məhkəməsi onun məhz onun lehinə qərar çıxarmışdı. Amma hal-hazırda bizimlə telefon bağlantısında Türkiyəli siyasi ekspert Mehmet Perinçikdir. Doğu Perinçikə təəssüflər olsun ki, əlaqə saxlaya bilmədik, amma Mehmet Perinçik də Azərbaycanın belə deyək ki, yaxın dostu kimi və eyni zamanda erməni məsələsi ilə bağlı prosesləri izləyən bir ekspert kimi istəyir ki, bizimlə öz fikirlərini bölüşsün. Mehmet Bey, hər vaxtınız xeyir olsun. Yəqin eşidirsiniz bayaqdan bizi. Merhabalar, iyi günler diliyorum, iyi yayınlar diliyorum. Mehmet Bey, Ermeni meselesi Azerbaycan ve Türkiye'nin belə deyək ki, heç vaxt bitib tükənməyən baş ağrısıdır. Bu artıq təəssüflər olsun ki, günün reallığıdır. Siz necə qiymətləndirirsiniz? Avropa Məhkəməsində mütəmadi olaraq Ermeni meselesi ilə bağlı daxil olan qərarlar və onların arasında bəzən obyektiv və yaxud da qeyri-ədalətli qərarlar da olur təəssüf ki. Sizin bu məsələ ilə bağlı münasibətiniz necədir? Biliyorsunuz, İsviçre'de Ermeni soykırımını inkar etmek yoktur demek para cezasına ve hapis cezasına çarptırılıyordu. O dönemde Doğu Perinçek İsviçre'ye gitti ve yaptığı basın açıklamasında Ermeni soykırımı uluslararası emperyalist bir yalandır sözlerini sarf etti. Bunun üzerine kendisine İsviçre'de dava açıldı. Yerel mahkemede görülen arkasından üst mahkemelerde görülen davalar sonucunda Doğu Perinçek bundan dolayı mahkum edildi. Fakat daha sonra Avrupa İnsan Hakları Mahkemesi'ne başvuruldu ve İsviçre Perinçek davası olarak adlandırılan davanın birinci aşaması sonuçlandı. İlk derece mahkeme Perinçek'i haklı buldu. Arkasından da Grand Chamber olarak adlandırılan Büyük Dairesi, Avrupa İnsan Hakları Mahkemesi'nin Büyük Dairesi de İsviçre'ye karşı açılan davada Perinçek'i haklı buldu. Burada tabii birkaç nokta çok önemli. Birincisi tabii bu bir düşünce özgürlüğü çerçevesinde olan bir dava ve Avrupa İnsan Hakları Mahkemesi'nin yargıçları dediler ki Ermeni soykırımı yoktur demek bir düşünce özgürlüğüdür. Bu herhangi bir şekilde cezalandırılamaz ve dolayısıyla İsviçre'ye de bu kanunu değiştirmeleri konusunda da öneride bulundu ve Perinçek'e yönelik cezayı da iptal etti, kaldırdı. Fakat Avrupa İnsan Hakları Mahkemesi'nin yargıçları verdikleri gerekçeli kararda, 90 sayfalık uzun bir gerekçeli karar da yazdılar. Bu gerekçeli kararda 1915 olaylarının Yahudilere yönelik uygulanan Holokost'tan, soykırımdan farklılık arz ettiğini de ifade ettiler. Hatta Ermeni soykırımı iddiasının bütün ülkeler tarafından kabul olmadığını, bunun tartışılır bir mesele olduğunu, bunu kabul edenlerin de olduğunu fakat buna karşı çıkan birçok önemli tarihçinin, bilim adamının bulunduğunu da ifade ettiler kararlarında. Tabii burada yine dikkat çekici ve altını çizmemiz gereken bir noktada soykırım konusu bir uluslararası sözleşmeye, yani soykırımın önlenmesine dair sözleşmeyle belirlenmiş bir suçtur. Buna göre de soykırıma karar verebilecek belirli kurumlar vardır. Bunlardan birincisi olayın olduğu yerel mahkemedir, ikincisi de uluslararası ceza mahkemeleridir sözleşmede ifade edilen. Evet. Bir olaya baktığımızda bir olayı soykırım olarak niteleyebilebilmemiz için veya Ermeni iddialarını bu konuda haklı görebilmemiz için mutlaka ve mutlaka bir yerel mahkemenin veya uluslararası belirtilen uluslararası ceza mahkemesinin bir kararı gerekmektedir. Oysa ki bu soykırım iddialarında hiçbir şekilde böyle bir karar bulunmamaktadır. Avrupa İnsan Hakları Mahkemesi de yine bu noktada
bu noktanın altını çizmişlerdir. Dolayısıyla soykırım konusundaki Ermeni iddiaları hukuki planda da bu kararla birlikte yerle bir edilmiştir. Bunun yanında tabii yine vurgulamak gerekir ki Avrupa İnsan Hakları Mahkemesi'nin Perinçek İsviçre kararı bugün Avrupa'daki birçok hukuk fakültesinde ders olarak okutulmaktadır, seminer olarak okutulmaktadır ve çok da incelenen bir konu olmuştur. Dolayısıyla bu hem Türkiye açısından hem Azerbaycan açısından bu konudaki haklılığını ortaya koymak için elimizdeki en önemli silahlardan, en önemli araçlardan bir tanesidir. Bəli, Sayın Perinçek, çünkü vaxtımız təəssüflər olsun ki, başa çatır. Həqiqətən də çünkü Azərbaycan ve Türkiye bu məsələdə faktlarla danışır, ama Ermənistan ise faktların təhrifinlə məşğuldur. Çox minnətdarıq, təşəkkür edirik ki, bağlantıyla bizə fikirlərinizi bölüşdünüz. Minnətdarıq sizə, çox sağ olun. Çingiz bəlim, həqiqətən də elə Doğu Perinçikin məhz saxta erməni soyqırımı ilə bağlı İsveçrəyə qarşı iddiasından da biz gördük ki, əsl insan haqlarının pozulması, hansı ifadənin işlənməsi, nə tutaq ki, kriminallaşdırılması ilə bağlı verilən qərar idi. Mən istərdim ki, məhz Avropa İnsan Hakları Məhkəməsinin sırf Ramil Səfərovla bağlı qəbul etdiyi yekun qərar. Bundan sonra Ermənistan bu qərardan hansısa siyasi məqsədlər üçün yenə istifadə edə bilərmi? Çünki elə hal-hazırda bu qərarla, bu iddiayla daha doğrusu Avropa İnsan Hakları Məhkəməsinə müraciət özü artıq bu ali instansiyadan öz siyasi məqsədləri üçün istifadə etmək, yəni cəhdidir. Bu artıq açıq şəkildə görünür. Ümumiyyətlə, Ermənistan bundan öz siyasi, belə deyək ki, mənafiyə üçün istifadə edə bilərmi? Proses bu, ümumiyyətlə, bu qərarın özü Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsində bundan sonra necə təsir göstərə bilər? Qeyd etdiyim kimi, Ermənistan artıq bu qərardan siyasi məqsədlər üçün istifadə etməyə başlayıbdır. Yəni, onun qərarın, nəticələrin təhrif edilməsi, deməli, ermənilərin öz siyasətinin davam etdirilməsi deməkdir. Əslində, bunun hesab edirəm ki, Azərbaycan mətbuatı da bunun bu qərarın izahatı ilə çıxış etməklə artıq bu cəhdlərin qarşısını alacaqdır. Evet. Və bu işdə davam etdirilməlidir ki, biz beynəlxalq arenada göstərməliyik. Bu qərarın əsl mahiyyətini biz izah etməliyik, göstərməliyik və hamı vurğulamalıyıq ki, Azərbaycan dövləti bu işlə bağlı beynəlxalq hüquqi məsuliyyət daşımır. Ermənilər öz istədiklərinə nail olmamışdır. O ki, qaldı ümumiyyətlə Dağlıq Qarabağ münaqişəsində bu qərarın təsiri, bunu da mən yəni qeyd etdim. Birincisi, bizim vətəndaşlarımız üçün artıq yol açılır bu yaşama hüququnun pozulması ilə bağlı iddiaların davam etdirilməsi Avropa Məhkəməsində və həmçinin qeyd etmək istərdim ki, hal-hazırda Ermənistanda, Dağlıq Qarabağda Girovluqda saxlanılan Dilqəm Əskərov və Şahbaz Quliyevin işləri ilə də bağlı işlərinə də bu qərar əlbəttə ki, təsir göstərəcəkdir. Və o mənada ki, bu şəxslər üçün Ermənistanda hüquqi müdafiə mexanizmi mövcud deyil və bu indiki qərardan bu nəticə çıxır. Saymaq olar. Əlbəttə ki, prezident. Bu qərarda çoxlu prezidentlər var və sonraki mərhələlərdə bunlardan əlbəttə ki, istifadə olunacaqdır. Bəli. Ümumiyyətlə, hal-hazırda elə söhbət açılmışkən, bizim Kəlbəcərdə qanunsuz şəkildə girov götürülmüş soydaşlarımızla bağlı məsələnin, belə deyək ki, hüquq müstəfisində həllini tapmamasına mani olan əsas səbəb nədir? Yalnız vaxt. Biz artıq bu işdə bütün prosedurlar demək olar ki, yekunlaşıb və biz Avropa Məhkəməsinin qərarını gözləyirik. Ümid edirəm ki, bu il ərzində Avropa Məhkəməsi öz qərarını verəcəkdir. Bəli, həqiqətən də bu da kifayət qədər vacib məsələdir. Makuçyan və Minasyan orada söhbət təbii ki, həm də dırnaq arasında zərər çəkmiş tərəflər kimi və Macaristana qarşı. Ümumiyyətlə, Macaristanın bu qərarla bağlı hansı hüququ var özünü müdafiə kontekstində? Mən demək istərdim ki, bu qərarda Macaristan tərəfindən hər hansı bir hüququn pozulması müəyyən edilməmişdir. Və ona görə də mən hesab edirəm ki, Macaristan artıq bu qərardan razı qalmalıdır və heç yerə, yəni yuxarı instansiyaya müraciət etməyə ehtiyac yoxdur. Və hesab edirəm ki, tamamilə düzgün qərara gəlinmişdir, nəticəyə gəlinmişdir ki, Macaristan orada konvensiyanın müddalarını pozmamışdır.
Bəli. Və ekstradisiya məsələsi ilə bağlı, Çingiz müəllim, indi bir siz hüquq eksperti kimi, ümumiyyətlə hüquq mütəxəssisi kimi bu məsələni necə qiymətləndirirsiniz? Və bu cür spekulyasiya xarakterli iddiaların, yəni Ermənistan tərəfi bir halda ki, bütün proses Ramil Səfərovun Azərbaycanın ekstradisiyası beynəlxalq hüquq çərçivəsində reallaşıb. Onun əfv məsələsi birbaşa Azərbaycan prezidentinin mübaliğəsiz və yaxud da ki, müzakirəsiz tam hüquqlu səlahiyyətidir. Yəni, bu da konstitusiyon hüquqlar əsasında reallaşıb. Belə olan halda, beynəlxalq hüquq və milli belə deyək, hüquqa əsaslandığı halda hansı formada iddia qaldırmaq olar? Yəni, nəyə əsaslanan iddia qaldırmaq olar? Onlar mübahisə eləmişlər bu həm verilmə prosesini, həm də əf fərmanının qanuni əsaslığını. Lakin Avropa Məhkəməsi qərar gəlmişdir ki, həm verilmə, yəni məhkum olmuş şəxslərin verilməsi haqqında konvensiyanın tətbiqi mexanizmi düzgün olmuşdur, tam konvensiyaya uyğun şəkildə verilmişdir. Həm də siz qeyd etdiyiniz kimi, Ramil Səfərovun əfv edilməsi Azərbaycan Respublikası Prezidentinin müstəsnə səlahiyyətidir, konstitusiyaya nəzərdə tutulmuş səlahiyyətdir və onun geri dönməsi, yəni ləğv edilməsi əfli mümkün deyil. Söhbət gedə bilməz və ona görə də bir də əvvəldə qeyd etdiyim kimi Azərbaycan hökuməti bu işlə bağlı heç bir fərdi xarakterli tədbir görməməlidir. Bəli, yəni hər hansı bir Azərbaycan dövlətinin üzərində heç bir beynəlxalq hüquqi məsuliyyət qoymur və söhbət burada fərdi əməldən gedir. Bu məsələnin dövləti cinayət statusuna alması mümkün deyil. Bunu həm beynəlxalq hüquq belə bir mənalı şəkildə qadağan edir, eyni zamanda Azərbaycan konstitusiyası qadağan edir. Çünki müəllim, mövzu kifayət qədər genişdir, amma təəssüflər olsun ki, vaxtımız başa çatdı. Təşəkkür edirik ki, dəvətimizi qəbul edib gəlib, bu vacib məsələ ilə bağlı suallarımızı cavablandırdınız. Bir daha xatırladım ki, studiyamızın qonağı Azərbaycanın Avropa İnsan Haqları Məhkəməsi yanında səlahiyyətli nümayəndəsi Çingiz Əsgərov idi. Salamat qalın.